Podcast'a hər birinizi salamlayıram. Baxırsınız, dəyərləndirirsiniz. Çox sağ olun, minnətdarlığımı bildirirəm. Bugün inşallah deməli hazırlamaq istədiyim deməli kənd toyuğundan, həyit toyuğundan düyü supu hazırlayacağım. Bir də ki, o qusoqlarından qızardacağım. O düyü supunun da tərkibinə əsasən nə vurulur? Deməli, toyuq əti doğranılır. Duzlu, üstü yoxdur, sarı kökdür, yumrudur yuvarlır. Markov, kartoşka, sarımsaq, keşniş və soğan. Mən bu bir 15 dəqiqədir də qaynayır. Kartoşka uca pişənə yaxın düyünə əlavə edirik. Eləmə.
Bir de yaxşı olar ki, usta, bu sümili əti supa salınmasın. Ona əsas bütün o bulyonu çıxıb, ətini təmizliyə ataq ki, ucaq qaşıqla nuşucanlıq eləyəndə, yiyəndə ucaq təmiz əti gəlsin. Daha çox da sümi olmasın. O da iri sümiklər yox, biraz xırdı. Sümikdir, əmək ətlər çox iri olmasın ki, qaşıqda problem yaratmasın. Bayağı yadımdan çıxmışdı, bir de lobya artıq ki, əlavə eləmək lazımdır üstünə. Yer yüzmür. Yani sarımsağla göyərtir. Üzüm sirkesi. Sen söylesin. Neyse. Tuzu yerinde duydu üstü. Neyse. Bu. Nerede bu? Yer büzmən usta. İkisi də biri-birindən möhtəşəm. Yəni ki, daha bu əyid çolpası olanda bunda da nöqsan tapmaq mümkündür. Siz də eləyin, baxın, abunə olun, like eləyin. Öz yeni-yeni fikirlərinizi yazın. Mən də bacardıqlarımdan cavablandıracağım. Şirniyyat sevənlər istəsəniz Xanım Mətbəxdə kanalına da abunə ola bilərsiniz. Yer büzmən. Görüşərik inşallah.